Ne kadar eşkimiz ey gül, belə pünhan olacaq. Aşikar eyləməyincə ürəyim qan olacaq. Ne kadar gül üzünün həsrətin aşık çəksin, ne zaman vəslinə bəs yetməyə imkan olacaq. Bəs haçan rəhm edəcək bülbülü biçarəyə gül, nə qədər bəs o fəqirin işi əfğan olacaq? Eşqdən başqa nə dərd olsa, yenə çarəsi var. Ayrılıq dərdinə bilməm necə dərman olacaq? Öz xoşumla o qarə zülfə əsir oldum özüm. Bilmədim, xatirim eşqində pərişan olacaq. Sən götür məscidi zahid, bizə meyxanəni ver. Kim bu işdə görək axırda peşiman olacaq? Hələ vahid, meyə meylə eləmə. Qoy gəlsin o gül. Yarsız yerdə mey içmək bizə nöqsan olacaq.